Anası telefon xəttində. Təşəkkür edirəm xanım. Alo, Tofiqə xanım, salam, hər vaxtınız xeyir. Necəsiniz Tofiqə xanım? Sabahınız xeyir. Sabahınız xeyir, qadan alın, nəfəsiniz? Çox sağ olun, yaxşıyıq. Bu Nüsrətlə bağlı nə deyə bilərsiniz? Bu necə insandır? Bu istəyir ki, biz ona kömək eləyək. Nə bilim, ailə qurmaq istəyir. Necə baxırsınız siz bu işə? Yaxşı baxıram, valla yaxşı baxıram, Əqiz müəllim. Allahın dostum elə orada evlənsəz, elə bir sahaba baxasın. Hə, canınız qutarar bunu əlindən, anladım. Əvvəl amma başqa cür dedilər bizə, hə, nəsə. Hə, indi deyirsiniz ki, razısınız. Amcam, Allah haqqı razıyam. O gün ki, mən sizlə zəng olur, mən deyim ki, razıyam. Onun vaxtında istədiyi qız olsun, deyir. Nişanlı olub da bir dəfə deyir, mənə anam ayırdı. İndi elə var, mənə nazir olmaq, ki, evlənmə, evlənmə, hədə taxırınızı görür, yatıda sevir, vaxt keçir. İndi Tofiqə xanım, siz gələ biləcəksiniz toya, ondan sonra bura studiyamıza. Alo. Alo. Deyirəm ki, siz gələcəksiniz sabah. Siz gələk xeyir dua verəsiniz. Bizə deyəsiniz ki, mən istəyirəm ki, uşağım evlənsin. Gəl, oturasınız burada. İnsanlar da söz üçün bilsinlər ki, hə, bu məsələ bu şəkildə həll olunur. Sən niyə anana belə düşmən kimi münasibət göstərsən, aynı sıra? Bu yazıq qadın da dedi xeyir dua da, deyir ki, hə. Amma mən belə başa düşdüm ki, başından eləyir ki, yəni biz hamısını biz eləyək. Amma hər halda deyə bilərdi də mənfi xasiyyətlərini, xüsusiyyətlərini. Əlgiz müəllim, deyirsiniz kimsə nəsə deyib, kim nəsə deyirsə, gəlsin çıxsın bura üzümə deyəsini, arxamca danışmasın, onu doxu çatır, o kimsə nəsə deyir, gəlsin çıxsın. O nə sözdür, anıya deyirsən, doxu çatır. Anama demirəm, əmələ, o deyir ki, başqa adam kimsə gəlsin, o başqa adam kimdirsə. Özün özünü xarakteri istəyirsən, hə? Sən heç kim danışmıram. Nüsrət, neçə yaşın var atam? 38. 38. Evli olmuşsan atam? Yox. Xeyr, nişanlı olub ayrı. Nişanlı olmuşsan. 38 yaşındakı oğlan bu qədər aqressiyayla niyə danışsın ki? Ay, Roza xanım, bilsən necə? Bir dən qoy tamamlayayım da atam. Həyatda pis insanlar çoxdur ona görə. Qoy bir dən tamamlayayım. Sən nəsə kimsə irəli gedə, o pis insanlardan gedə söhbəyə. Tamamlayayım fikrimi, Nüsrət. Sən qulağa sonra cavab verir. Kimsə nəsə deyir, gəlsin çıxsın, bax. Əşim, sadan söhbətdən deyir, qoy mən sənə deyim fikirlərim, Nüsrət, sən mənə cavab verərsən. Maşallah, boyun puxunun, zahiri görünüşün çox normal. 38 yaşın var. Allah sənə şikəstlik verməyibdir. Yəni, sağlam oğlansın, əli ayaq üstündə, əqli zeyni. Amma çox agresivsən. Anava qarşı da belə öncədən agresivsən, düzdür, qadın bağlantı etdi və çox normal, adekvat danışdı. Niyə? İstəmədi ki, uşağı agresiv görünsün burada və bəlkə də 5 talibin 3-ü yerində yox desin. İnsan ümumiyyətlə həyatda agresiv olmaz. Yadında saxla bir şeyi. İndi sən valideyn deyilsən, biz valideynik də. Və zamanında bizdə xeyir dua alanlarımız da var, evli olanlarımız, almayanlarımız da var. Əgər bir ilk addımın, ailənin təməlini böyüklər ürəyindən, dilində deyə bilərək evlənmə, amma ürəyində xeyir dua verməsə, Allah ona rıza vermir, atam. Əlbəttə. Ay, Tofiqə xanım, eşdirsiniz bizi? Aydındır. Biz sabah sizi dəvət edirik studiyamıza. Gəlin bir ana kimi. Bir xeyr dua verin. Var evlənmək istəyən var oğlunuzla, ailələr var, maraqlanırlar da, istəyirlər ki, evlənsinlər. Gəlirsiniz sabah? Gələrəm, gəl, indi. Ancaq sabah orada olmalıyam mən? Bəli. Yox, ona bir gələrəm. Alqışlayaq, gəl. Babı başqa məsələ. Nə gözəl anan, xeyr dua da verdi, sabah da gəlir sənin üçün. Belə ananın arxasında necə tanışa bilərsən? Analıq deyil, bundadır, hər şey bundadır. Gördünüz keçən dəfə nə dedi? Dedim, mən arvad alıram, mən ana atama qulluqçu almıram. Mən dedim ki, birdən sən... Bu deyildi onu deyəm. Kim idi mən? O, obrisi oğlan idi o. Necə o deyildi? Bu idi, bu deyildi mənim ki. Ay Şəfiq xanım, mən demişəm ki, mənim ailə qurduğum xanım... O da mənim uşağımın anası olacaq, elə demişəm mən burada. Xeyr, sən dedin. Mən də sənə dedim ki, sabahları birdən sənin anan xəstələndi, atan xəstələndi. Şəfqə xanım, o sözü mən deməmişəm, mən demişəm ki, mən indi səhv sağlam, sən dedin onu. O da mənim uşağımın anası olacaq, bax, elə demişəm, videoda da var. Anası ola bilər, sənin də anan var, başa düşürsən, sən özün bu boyda olmamışsan. O ana əziyyət çəkib səni böyüdü, gözü ilə ot götürüb sənə. Bir də ki, mən razılaşmam, ola bilər ki, xeyir dua mütləq olmalıdır. Əlbəttə. Amma ola bilər ki, valideyn desin ki,
o qızı alma. Başa düşünün. O ananı başa salmaq lazımdır. Adekvat valideyn ona nüsxə gətirməlidir. Yox, məsələ bir dəqiqə mən fikrimi tamamlayım. Heç də evlənənlərin hamısına ana ata razı olmur. Bəzilərinə. Yəni razı olmur. Elələri var ki, ana atanın razılığı ilə evlənir. Eləsi var ki, ana atanın heç razılığı ilə evlənmir. Amma məsələ ondadır ki, o ana atanın qəlbinə girmək lazımdır. Onun xeyir duasını almaq lazımdır. Əgər xeyir duası yoxdursa, deməli o ailə bədbəxtdir. Əvvəl axır dağılacaq. İndi bu Nüsrət deyir ki, ürəkdən istəyir ki, üzr istəyirəm ailə qursun. Ürəkdən istəyir ki, onun yuvası olsun. Gəl hər gündə gəlir, oturur, deyir. Mən çətindir də, mən tək eləyə bilmirəm. O dəyişməlidir. Görək dəyişə biləcək. İndi onu dəyişə bilməlidir. Bu yaşdan sonra, o yaşdan sonra necə dəyişəcək? Sadəcə pis vərdişləri yoxdur, deyim sənə. Ondan sonra belə deyim ki, indi biraz aqressiyası var. Amma mənim üçün əsas maraqlıdır ki, lap tutaq ki, biz bunu evləndirdik. Adam gəldi. Bu ailəni harda saxlayacaq və hansı puldan saxlayacaq? Qızın evində. Vartına tut saxlayayım, izinlə. Bu işləmir, evi yox, eşi yox, qızın evində. Bax, burada sizin nətərdə köməyinizə bizim ehtiyacımız. Siz ancaq qadınları işlə təmin edirsiniz? Mən ancaq qadınları işlə təmin edirəm. Kursa gəlirlər, peşə öyrənirlər və onları işlə təmin edə bilirəm. Öz seçdikləri peşə ilə əlaqədar. Amma bunlar tamam fərqli bir insanlardır. Amma mən belə bir söz deyərdim oğlana. Əgər anasına desə ki, ay ana, mən evlənmək istəyirəm, mənə köməklə bir qız tap, ana 10 dənə qız tapar, 15 dənə qız tapar və təklif eləyər, oğlum, bunlar hansı sən bəyənirsən, hamısının haqqında da məlumat verər. Tapdıqlarım çox olur. Və oradan sənə bir valideyn qız seçər. O fikrimi deyim, sonra sizə. Siz qolunda 50-yə yaxın xanım çəkli var. Hər bir valideyn, hər bir valideyn istəyir ki, evladı xoşbəxt olsun. Onu deyən dostum zadım olur, Rusiyada yanı belə. O şəkilə niyə saxlamsın axı? Nüsrət, ay Nüsrət, bir dənə alo, bir dənə bura bax. Xanım danışır, düşünmədən, onun dediyi sözü eşitmədən öz beynindəki məhsulu elə irəli itəliyirsən. Ön yargılı olma. Deyir ki, anana desəydin, sənə bir 10 dənə qız tapardı. Sənin də dediyin olardı. Anana da desən, deyirsən 10 dənə tapmışdın, bəyənmədi. Seçərdilər də onun içindən. Xanımın dediyinə qulaq asmırsan. Sənə burada Elgizdə, Şəfiqə xanımda dediyinə qulaq asıb cavab vermirsən. Beynində sanki bir kvadrat. Bu adam deyir ki, ana vapşı kənara çəkir.